Mirzə Ləhbər Sabir adına 249 tam orta məktəbin üç dəsini şagirdi Qərib Oba Aytəkin. Azərbaycan Nağılları kitabından oxuduqlarımı sizinlə paylaşıram. Mən bu Azərbaycan Nağılları kitabında Gürçək Fatma nağılını oxumuşam. Mən bu nağılda öyrənmişəm ki, nağıllıq yaxşı şey deyil. Fatmanın öcək anası Fatmaya bağlılıq edir. Onu gözlə götürmür. Çalışır ki, ona pisliyə etsin. Bir gün qərarı gəlir ki, Mirdiz uzaqlaşdırsın. Amma bunun baxıllığı çox uzun sürmür. Padişahın oğlu Fatma elçi düşür. Yenə öcə ana Fatma'ya baxıllığı edir. Amma padişahın oğlu Fatma ilə evlənir. Baxıllığı yaxşı şeydir. Baxıllığın ağırı olmur. Atalar deyiblər ki, Paxıllıq həmişə dəyər, mənim ürəyimdən olmaz. Paxıllıq hər bir insanı bulaşdıra biləcək mənfi xüsusiyyətdir. Gələk çalışaq ki, hər zaman heç kimin paxıllığını çəkməyə. Paxıl insan ancaq özünü düşünər, ancaq özünü istəyər, başqalarını düşünməzdən. Paxıl insan həmişə dəyər ki, hamısı mənim olsun.